Özbəkistandakı Heydər Əliyev adına Azərbaycan mədəniyyət mərkəzinin nəzdindəki Azərbaycan qızları rəqs ansamblının rəhbəri Azərbaycan və Özbəkistanın əməkdar artisti Kaykep Əliyeva dünyasını dəyişib. Bu barədə mərkəzdən bildirilib. Məlumata görə o 86 yaşında vəfat edib. Qeyd edək ki, əslən Qarabağdan olan Kaykep Əliyeva 50 ildən artıq Özbəkistanda Azərbaycan mədəniyyətini geniş təbliğ edib, Azərbaycan diasporasında fəal çalışıb, təşkil etdiyi dərnəklərdə yüzlərlə Azərbaycanlı, Özbək uşaq və yeniyetməyə milli rəqslərimizi öyrədib. Kaykep Əliyevanın xidmətləri əsər alınaraq o 2007-ci ildə Azərbaycan prezidenti İlham Əliyev tərəfindən əməkdar artist fəxri adına layiq görülüb. Özbəkistan prezidenti Şafqat Mirziyoyevin sərəncamı ilə 2016-cı ildə Dostluq ordeni ilə mükafatlandırılıb.